Bu ilin iyun-sentyabr aylarında Mərkəzi Bank tərəfindən keçirilən 7 günlük depozit hərracları üzrə cəlb olunan vəsaitin həcmi 7 milyard 578,7 milyon manat təşkil edib. Yeniavaz.com xəbər verir ki, Mərkəzi Bank tərəfindən əvvəllər heç vaxt 7 günlük depozit hərracları keçirilməyib. Qeyd edək ki, depozit hərraclarının aylar üzrə həcmi və faiz dərəcələri bu şəkildə olub. Məlumat üçün bildirək ki, Mərkəzi Bankın 7 günlük depozit hərracı banklardan müvəqqəti vəsait cəlb etdiyi bir alətdir. Yəni, kommersiya bankları artıq manatlarını Mərkəzi Banka yatırır, qarşılığında faiz gəlir əldə edir. Bu yolla Mərkəzi Bank bazardakı artıq pulları müvəqqəti dövriyyədən çıxarır. Məqsəd manatın sabitliyini qorumaq və inflyasiyanı azaltmaqdır. Sadə desək, bu pul bolluğunu idarə etmək üçün tətbiq olunan qısa müddətli iqtisadi vasitədir. Onu da qeyd edək ki, bu ilin aprel ayından sonra Maliyyə Nazirliyi 22 depozit hərracından 10,4 milyard manat məbləğində vəsaitin yerli banklarda depozitə yerləşdirib. Bildirilib ki, yerləşdirilən vəsait müqabilində 76,9 milyon manat faiz gəliri hesablanıb.